Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. ATV kanalında yayımlanan Zağırla Günaydın verilişində maraqlı anlar yaşanıb. Big Az xəbər verir ki, veriliş zamanı aparıcı Zaur Baxşəliyev qızı Dilavərə sabah-sabah gümrah olmaq üçün nə etmək lazımdır deyə sual verib. Qızı isə cavabında bir qab soyuq suda 30 saniyə özünü saxlamaq lazımdır deyib. Aparıcı qızının dediyi üsullu veriliş zamanı sınaqdan keçirdib. Bundan sonra baş verənlər izləyicilərin diqqətini çəkib. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalana bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.